Bağışlayan və mehriban Allahın adı ilə. Ey Peyğəmbər! Qəflətdə olanları işin bitmiş olacağı peşmançılıq günü barədə xəbərdar et. Məryəm Suresi, ayə 39. Mən necə də axmaq olmuşam ki, elə bilmişəm siz həm məni, həm də günahsız uşağımı müdafiə edəcəksiniz. Elə bilirdim uşağımın babası mömindir, Allah adamıdır, uşağımı müdafiə edəcək. Onun varlığını, onun yaşamaq hüququnu müdafiə edəcək. Hacı, amma siz Məsuddan da pissiz, hətta betərsiz. Məsud namərdliyi eləyəndə heç olmasa şəriətin adını çəkmirdi. Onun hörmətini saxlayırdı. Amma siz görmək istədiyiniz bütün çirkin işlərinizə şəriət donu geyindirib, çox rahatlıqla ürəyiniz istədiyi hər şey eləyirsiniz. Yalan danışıb adını təqliyə qoyan adamlar kimi, sələm yiyib adını halal qazanc qoyan adamlar kimi özlərini günahsız hesab eləyirlər. Qurtarın bu cəfəngiyatlarınızı, xanım. Kaş ki dedikləriniz uşağınızı həddən artıq sevdiyinizə görə olsun. Əgər belə olsa da mənimlə mütləq həkimə getməlisiniz. Çünki yalnız həkim deyə bilər ki, bu uşaq qalmalıdır ya ölməlidir. Bütün ömrü boyu şikəs və əlil adam kimi bu dünyada yaşamağa məcbur olmasın. Kaş ki sənin bu sözlərin hamısı bir ana ürəyinin ahnaləsi olsun. Daha hiyləgər bir qadının bizdən pul qoparmaq cəhdi yox. Sizdən pul qopartmaq? Qeydiyyat idarəsinə gedəndə sizin oğlunuz mənə 200 milyonluq çek göstərdi. Mehriyə miydi? Əgər istəsəydim orada sadəcə boşanmağıma razılığımı bildirməklə o pulu ondan alıb, ondan sonra sizin dediyiniz kimi gəlib burada uşağıma görə sizdən pul almaq istəyərdim. Amma mən axmaq, bilirsiniz nə etdim? O çeki almadım. Durub gəldim sizin yanınıza ki, mənə belə şərbətdən atıb, mənimlə belə rəftar eləyəsiniz. Siz qətiyyən mənim düşündüyüm kimi bir adam deyilsiniz. Siz Məsudun mənə təriflədiyi adam deyilsiniz. Cənab Hacı Sərmət, uşağımı dünyaya gətirəcəm. Ona görə narkotiki tərk etdiyim kimi, ona görə də ata-babasını tərk eləyəcəm. Uşağımı özüm böyüdəcəm. Amma uşağım böyüyəndən sonra gətirəcəm sizin yanınıza ki, onu görüb utanasınız. Mənim Məsudla və sizinlə olan hesabım da qoy qalsın o dünyaya. Hacı Rıza, nəsə baş verib? Mənə bir stəkan su gətir, əziz. Məyər siz oruc tutmamısınız? Hə, düzdür, yadımdan çıxmışdı. Siz yaxşısınız? Bəli, yaxşıyam. Get, tək qalmaq istəyirəm. Baş üstə. Fəramərz Qəribniyyə və Əfsanə Bəyqan Peşmançılıq günü serialında Senari müəllifləri Əli Rıza Əfxəmi, Səccad Əbülhəsəni Rollarda Puriya Pursorx Rəhim Novruzi Linda Kiyani Məhravə Şərifniyyə və başqaları Səhnə və geyim tərtibacısı Fəramərz Badrampur Qrim rəssamı Məcid İskəndəri Filmin direktoru Hüseyin Abbasi Bəstəkar Arya Əzim Nicat Montaj Hüseyin Əhmədi Quruluşçu operator Əli Mühəmmədzadə Dini məsələlər üzrə ekspert Höccətül İslam Cavad Güli Prodüser Mehran Rəssam Rejissor
Sirus Müqəddəm. On yedinci hissə. Və əsəməliyim ləşşəytanərrəcim və əbulğə Muhammedən sallallahu aleyhi ve aleyhi anni tehiyyeten kefireten selamun ve ehdeli bi hudak ve eğleni bi gınak ve cealni min evliya كل مخلصين وصلى الله على محمد وآل محمد آمين اللهم صل على محمد وآل محمد سلام حاجی آقا Əleyküm əssalam və rəhmətullah, cənab Hacı Rıza Sərməd. Əhvalınız necədir? Yaxşıyam, sağ olun. Siz yaxşısınız? Allaha şükür olsun, əlhəmdülillah. Təsadüfən elə mən də keçən gecə yuxumda sizi görmüşdüm, Hacı Rıza. Xeyirdir inşallah. İnşallah. Yuxumda gördüm ki, mənim əba və əmmaməmi geyinmisiniz. Saqqalınız çox uzanmışdı, həm də çox ağarmışdı. Gördüm ikimiz birlikdə bir evin həyətindəyik. Orada iki böyük ağac var idi. Bilmirəm ora haraydı. Mən sizdən bir sual soruşmağa gəlmişdim. Bilmirəm, yadımda qalmayıb. Sizdən soruşduğum sual yadımdan çıxıb. Ancaq siz mənə təxminən belə bir cavab verdiniz ki, ona miras çatmır, Hacı ağa. Mən də etiraz elədim. Dedim ki, siz səhv fətva verirsiniz, Hacı Rıza. Siz də gülə-gülə əmmaməni öz başınızdan çıxardıb qoydunuz mənim başıma. Ondan sonra mən yuxudan oyandım. Bunun yozumu nədir, Hacı ağa? Bilmirəm valla. Mənim də heç başım çıxmadı. Ola bilsin ki, bu yuxunun yozumu yoxdur. Sadəcə dedim ki, biləsən. Yaxşı, başqa nə var nə yox, Hacı Rıza? Çox maraqlıdır. Maraqlı, nə deyilə? Elə mən də sizdən bir məsələ ilə bağlı məsləhət almaq istəyirdim. Elə bəlkə də mənim yuxumun yozumu bu imiş. Bəlkə də. Onda buyura bilərsiniz. Sualınızı soruşun. Sizi eşidirəm. Vallahi bilmək istəyirdim ki, bir qadın hamilə olandan sonra onun qarındakı uşağın qüsurlu və əlil bir uşaq olduğu bilinərsə, anasısa bu xəstə uşağı saldırmaq istəməsə, əri məcbur eləyə bilər? Xeyr, əlbəttə ki, olmaz. Yəni, qüsurlu bir uşağın dünyaya gəlməsinə imkan verməliyik? Uşağın qüsurlu olduğuna görə onu heç vaxt saldırmaq olmaz, Hacı Rıza. Hələ onun anasını buna məcbur edilməsini demirəm. Siz buna əminsiniz? Bəli, mən buna əminəm. Bağışlayın, Hacı ağa. Amma mənə elə gəlir ki, siz səhv edirsiniz. İşə bir bax, bu eyni ilə yuxumdakı kimidir. Sadəcə onun əksi oldu. Orada mən sizə demişdim ki, siz səhv fətva verirsiniz. İndi də siz bu sözü mənə deyirsiniz, Hacı Rıza. Bəs siz niyə elə düşünürsünüz ki, mən səhv eləyirəm, Hacı Rıza? Valla, axı, necə deyim? Mən belə düşünürəm ki, həkim yoxlamasından sonra uşağın qüsurlu olduğu bilinərsə, qadın onu niyə dünyaya gətirməlidir? Əvvəla, siz məndən daha yaxşı bilirsiniz ki, şəriətdə hökmlərin verilməsi sadəcə insanın düşüncələrinə əsaslanmır. Bu demək deyil ki, belə hökmlər ağla uyğun deyil. Sadəcə insan ağlının hərdən bəzi şəriət hökmlərinin səbəbini dərk eləməyə qüvvəsi çatmır. Lakin mənim sizin sualınıza olan cavabımın normal insan düşüncələrinə uyğun çox səbəbi var. Hansı səbəblər deyirsiniz, Hacı ağa? Ana bətindəki uşağın qüsurlu olduğunu biləndən sonra niyə onun bu dünyaya gəlməsinə imkan verək? Həm özü əzab əziyyət içində olsun, həm də ki, ətrafdakılar. Hacı Rıza, heç bir həkim 100% qətiyyətlə deyə bilməz ki, ana bətindəki uşaq hansı formada qüsurludur. Məyər sən bu Hacı Mənsuru tanımırsan,
Keçən il ayrı-ayrı yerlərdə 4-5 həkim ona demişdi ki, sənin uşağın əlildi. Yadında deyil o buna görə nə qədər narahat idi. Amma uşaq dünyaya gəldi və heç bir eybi olmadı. Hərdən bilmək olar ki, ana bətində qüsurlu olan bir uşağı bəlkə də dünyaya gələndən sonra müalicə eləmək olar. Tibb elmi sürətlə inkişaf eləyir. Bəlkə də onu gələcəkdə müalicə eləmək olar. Hacı Rıza əzizim, bütün bunlar bir yana. Məyər məhz qüsurlu olduğuna görə biz hər hansı bir insan haqqında ölüm hökmü verə bilərik? Əgər qüsurlu insanların öldürülməsi haram olmasa, onda gərək yer üzündəki bütün qüsurlu insanları öldürsünlər ki, qoy sizin dediyiniz kimi, onların bu dünyada əzab-əziyyət içində yaşamaqdan canları qutarsın. Hacı ağa, mən sizə analarının bətnində olan uşaqlardan danışıram. Bu dünyada yaşayan adamları demirəm. Bəlkə də səhviniz buradadır ki, Hacı Rıza. Ana bətnindəki bir uşağı insan saymırsınız. Uşaq anasının bətnində həbsdə olduğuna görə, onun insanlıq hüquqlarını əlindən almaq olmaz. Onun da yaşamağa haqqı çatır, elə deyil? O da insandır. Sadəcə bizlərdən çox balacadır. Çox köməksiz bir insandır. Əgər Allah Taala bizə qüsurlu və əlil bir uşağı qismət eləmək istəyirsə, bu mütləq bizim üçün ilahi bir sınaqdır. Əgər biz o uşağı qoruyub, onun rahat yaşaması üçün çalışsaq, bunun Allah yanında çox böyük bir savabı var. Amma əgər müxtəlif bəhanələrlə öz rahatçılığımıza görə onu bu dünyada yaşamaqdan məhrum eləsək, axirətdə bizi ağır bir əzab gözləyir. Çünki və innahu huva əmatə və əhya, insanların öldürülməsi və dirildilməsi Allahın əlindədir. Cahillik dövründə ərəblərin belə bir adəti var idi. Belə ki, onlar nə vaxt kasıbçılıqla, başqa maddi problemlərlə üzləşəndə, öz övladlarını öldürürdülər ki, onların çətinliyə düşməyini, aclıq çəkməyini görməsinlər. Allah Taala belə bir ayə nazil elədi və dedi: "Vəla taqtulu ovladukum xəşyətə imlaq. Nəhnu nərzuquhum və iyyakum." Yəni kasıbçılığa görə öz övladlarınızı öldürməyin. Onların ruzisi ilə sizin öz ruziniz mənim əlimdədir. İnnə qatləhum kənə xatən kəbirə. Onların öldürülməsi çox böyük bir səhvdir. Salam. Salam. Atacan, dayanın. 2 saatdir burada sizi gözləyirəm. Danışmalıyıq. Dayanın, əgər içəri keçsək anamın yanında danışa bilməyəcəyik. Cənab əziz dedi ki, Fərdə bugün yanınıza gəlmişdi. Narkoman olduğunu boynuna aldı. Bəli, o səndən daha çox düz danışdı. Nə qədər pul almaq istəyirdi? Uşağı saldırmağına görə deyirəm. Belə bir qərara gəlmədik. Amma dedi ki, dünən sən ona 200 milyon tümən verirdin. Ondan artıq istəyirdi. Sən bu pulları hardan almışsan? Borc eləmişəm. Adam borc eləyib kəbin pulu verməz. Bu onun kəbin pulu deyil. Fəridənin mehriyəsi yoxdur. Bu pulu ona görə verirdim ki, sakitcə məndən boşanıb, ailəmin yanında məni biabır eləməsin. Amma elədi. Təhdid eləmək ona heç yaraşmır. Narkomanlıq da ona yaraşmırdı. Amma belədir. Namərdlik eləmək də sənə yaraşmır. Amma bu belədir. Ata, xahiş eləyirəm, dayanın. Mən bədbəxtəm, zəlilləm, amma namərd deyiləm. Namərd deyirsən? Sən çox namərdsən. Sən həm namərdsən, həm danan demişkən hissiyatsız. Özünüz də bilirsiniz axı. Mənə bu sözləri deməklə heç nəyi dəyişə bilməyəcəksiniz. Xeyr, sən heç vaxt dəyişməyəcəksən, Məsud. Murdar bir insan kimi bu dünyadan gedəcəksən. Hər nə qələt eləsəm də siz indi mütləq mənə kömək eləməlisiniz. Ata, mən sizin oğlunuzam. Xeyr, sən mənim oğlum deyirsən, Məsud. Mənim oğlum belə eləməzdi. Onsuz da çox alçalmışam ata.
Bundan artık alçalmağıma imkan vermeyin. O kadın öz uşağını istiyor Məsud. Ana olmak istiyor. Buna haqqı çatır. Yalan deyir. Ona sadece pul lazımdı. Eğer o böyle düşünseydi, senden o 200 milyonu alardı oğlum. Senin ağlın hardadır? Bunlar bahanedir. O uşağı bahane eleyip bizden çoxlu pul almak istiyor. Benim gördüğüm o kadın pul hakkında düşünmürdü Məsud. Salam. Salam. Ne vaxt geldin? Elindi geldim. Məsuda ne olub? Heç ne, biraz onu danlamışam. Onu neye göre danlamsan? Heç ne yoktu hanım, fikir verme. Ben bunu bilmemeliyim. Ben ne lazımsa eləmişim. Sen narahat olma. O neyse pis iş görüb? Bəli. O ne iş görüb? Axı hanım, soruşmasan olmaz. Bir səhvə yol vermişdi ki, öz səhvini başa düşdü. Sen de bu işe karışma. Ondan da heç nə soruşma, qoy biraz tək qalsın. Bir stəkan çay verəcəksən ya yox? İndi gətirərəm. Kadınlar xəstələndiyi vaxt mütləq həkim məsləhətinə qulaq asmalıdırlar. Onlar heç vaxt dost tanışlarının məsləhəti ilə heç bir dərmandan istifadə eləməməlidirlər. Belə kadınlar həkimə müraciət edərkən bütün şikayətlərini... Park daxilində çox sıx bir meşə sahəsi olduğuna görə şəhər rəhbərliyi parkda müəyyən miqdarda ağacların kəsilməsinə icazə vermişdir. Və topu qapıya doğru vurur! Zəhmət olmasa ismarıcınızı qoyun. Alo, Fəridə. Yaxşı ki, telefona cavab vermədin. Yadımdadır o gün maşında sənə nə dedim? Dedim ki, gəl bir-birimizi incitməyək. Məni eşitmədin, Fəridə. Eşitmək istəmədin. İndi mən də sənin düşməninəm. Artıq səsini eşitmək istəmirəm. Səndən iyrənirəm. Atamın yanında yaxşı şov göstərmisən. Ana olacaqsan. Onu yaxşı aldatmısan. Amma məni aldada bilməzsən.
Sənin necə yırtıcı olduğunu başa düşmüşəm. Başa düşmüşəm. Amma çox gec başa düşmüşəm. Sabahdan mən də sənin kim olacam. Sabahdan mən də... Zənginizə görə təşəkkür edirəm. Salam, zəhmət olmasa ismarıcınızı qoyun. Alo. Qulaq as, hiyləgər yırtıcı. Adam kimi istədiyin məbləğidir, sonra həyatımdan bir dəfəlik çıx get. Yoxsa səndən başqa cür danışacam. Başına elə oyun açacam ki, dünyaya gəldiyinə peşman olacaqsan. Rıza. Niyə belə tez durmuşsan? Səhər yeməyinin vaxtıdır. Sən niyə yatmamısan? Yuxum gəlmədi. Artıq bu televizor, bu mebellər bütün əhvalımı körləyir. İstəyirsənsə gün çıxandan sonra həyətdə onların hamısının üstünə benzin töküb yandırır. Rıza. Axşam məndən gizlətdiyin o məsələyə görə hələ də fikir eləyirsən? Yox, xanım, mən fikirli deyiləm. Xeyr, fikirlisən. Elə buna görə də gecə yata bilməmsən. Yox, xanım, hərdən bir olur da, adamın yuxusu da qaçır. Dərinə getmə. Səndən nigaranam, Rıza. Axı, niyə? Mən bilmirəm. Bunu mənə sən deməlisən. Bəlkə sənə kömək eləyə bildim. Sən həmişə mənə kömək eləmişsən, Nərgiz xanım. Amma indi başa düşə bilmirəm sən məndən nə istəyirsən. Haradasa sənin bir səhvin olmalıdırsa. Bilmirəm bu nədir. Amma özün mütləq bunu bilməlisən. Bəlkə də fikirləşsən, başa düşərsən. Bunu mənə de, Rıza. Məni qorxutdun, xanım. Sənə nə deməliyəm? Əgər bunu məndən gizlətmək istəyirsənsə, eybi yoxdur. Amma özündən gizlətmə. Bu barədə yaxşı fikirləşirsə, onu düzəld. Nəyi düzəltməliyəm? Həyatında elədiyin o səhvi deyirəm.
Nergis. He? İstiyorsan maşınla git. Yok. Maşın sürmeye hövsələm yoktu. Benden incimem sen ki. Neye göre? Seni şafara bilmediğime göre. Ne danışırsın? Rıza? Bəli. Heç. Hudafiz. Hudafiz. Nömrəyə zəng çatmır. Telefon ya söndürülüb, ya da əhatə dairəsi xaric. Əgər sizin dediyiniz kimi olsa, ərimin bərzəxdəki cismi ona kömək eləməyimi istəsə, onda mən ona necə laqeyd qala bilərəm? Hara gedirsiniz, xanım? Heç yerə. Onda zəhmət olmasa çəkil dur bir qırağda. Boş yerə cəmaatın maşınının yolunu kəsmə. Qızım, bütün insanların şeytana aldanmasına həmişə ehtimal var. Şeytan həmişə Allahın mömin və salih bəndələrini yoldan çıxartmaq üçün çox çalışır. Məsud, dur. Dur ayağa, Məsud. Nədir? Nə olub? Səndə Fəridənin ayrı telefon nömrəsi var, mobildən başqa. Nə olub axı? Başqa nömrəsi var? Var. Ev telefon nömrəsini verim. Dur o nömrəyə zəng elə. Axı zəng vurub nə deyim? Deyəsən anan bu məsələ barədə nəsə öyrənib. Bilmək istəyirəm görün Fəridə ona nə deyib. Axı nəyə görə belə düşünürsüz? Ona görə ki anam məndən şübhəli sözlər soruşurdu. Sanki məndən bir söz almaq istəyirdi. Dur ayağa gəl. Oldu, cavab vermir. Yox. Bir də zəng elə. Xeyri yoxdur, ata. Yəqin evdə deyil, ona görə cavab vermir. Sən hələ evdəsən? İndi gedirik. Gəlməsin. Mən səndən danışmalıyam. Nə barədə? Bilmirəm. Necə yəni? Səndən danışmalıyam, Rıza. Gedib tez qayıdaram. Elə indi. Dedim axı, vacib bir işim var. Mənim sənə demək istədiyim sözlər hər şeydən vacibdir. Lap yaxşı. Onda gəl əyləş. Gedək yuxarı. Bağışda, Məsud. Biz təklikdə danışmalıyıq. Əlbəttə, anacan. Thank you.
Ne olur Nergis? Eyleş Rıza. Söhbetim uzun çekecek. Yani sözlerini demeye bile çatın değil. Ben dedim ahı, kalsın sonra beni diyersen. Böyle olsa belki senin için daha rahat olar. Benim sana dediğim o yer, o meşe berzaktadı. Şimdi buna emin oldum. Bunu hardan bildin? Yani buna necə emin olabildin? Öz ustadımla danıştım. Dedi ki orada gördüklerimin hamısı berzahın əlamətləridir. Ustadın yani Hacı Şəhidi? İnana bilmirsən? Niye ki? Eğer Hacı Ağa elə deyibsə, mütləq düz deyib. Ama çok maraqlıdır Nərgiz. Deməli sən Məsuməni, sənin orada gördüyün həqiqətən də Məsumənin ruhu olub. Bəli, o Məsumə idi. Mən keçən dəfədən sonra ora yenə getdim Rıza. İki dəfə orada oldum. Ama sənə bunu demədim. Niye mənə demədin? Çünkü axırıncı dəfə o gözəl meşənin içindən keçib, çox qorxulu, böyük bir səhraya çatdım Rıza. Səhra? Bəli, orada sayı bilinməyən çarəsiz insanlar oturmuşdu. Sanki hamısı ayaqlarından yerə bağlanmışdı. Yəni ora bərzəx aləmiydi? Elədi. Amma bərzəxin pis yerlərindən idi. Oradakı çarəsiz adamların arasında... Orada ne vardı hanım? Onların arasında... Sözünü de Nergis. Korkma. Sen onların arasındaydın. O quru səhrada sanki yere bağlanıp çaresiz kalmış adamların içindeydin. Sen benden kömək istiyirdin. Sen çok çaresiz idin. Çok perişan idin. Gözlerinle benden danışırdın. Sana kömək eləməyimi istəyirdin. Alo? Alo? Salam Nahidə xanım. Salam, kimdir danışan? Mənəm, Məsud. Salam, cənab Məsud, necəsiz? Çox sağ olun. Bağışlayın, Nahidə xanım, bir sualım var. Bilmirsiniz, dünən anamın yanına cavan bir qız gəlmişdi ya yox? Cavan bir qız, cavan bir qız. Hə, bəli, bəli, gəlmişdi. Müştərilərimizdən idi. Necə məyər? Soyadı Əlipur deyildi. Kimin soyadı? Anamın yanına gələn o qızın, o cavan qızın. Sizin müştərinizi deyirəm. Yox, o xanım Sultani idi. Nahidə xanım, bunu əminsiz? Yəni dəqiq bilirsiniz ki, anamın yanına sadəcə o qız gəlib, ondan başqa heç bir qız anamla əlaqə saxlamayıb? Bəli, dəqiq bilirəm. Nə baş verib ki? Heç nə, heç nə olmayıb. Bağışlayın, sizdən bir xahişim də var.
Demek istedim ki, eğer mümkündürsə, anam bizim danışmağımız barədə heç nə bilməsin. Yəni, ümumiyyətlə, mənim ora zəng vurduğumu anama deməyin, oldu? Baş üstə. Çox sağ olun. Xudahafiz. Xudahafiz. Bilirəm. Buna inanmaq çətindi. Mənə də çox çətin idi. Amma buna inandım. Hacı ağa dedi ki, o səhra hələlik taleyi məlum olmayan insanların yeridir. Cənnətə ya cəhənnəmə gedəcəkləri bilinmir. Amma sən onların arasında olmamalı sanırsan. Mütləq cənnətə getməlisən. Bu necə ola bilər? Mən hələ ölməmişəm ki, oraya gedəm. Bu ola bilər. Olar. Orada çarəsiz qalan sənin bərzəx aləmindəki cismindir. Əgər mən sənin yerində başqa bir adamı, hətta ən yaxın qohumumu görsəydim, bu sirri gizli saxlayardım, heç vaxt bunu dilə gətirməzdim. Amma sən başqa sanırsa, mən bunu bacarmadım. Səni bərzəxdə o vəziyyətdə görməyimə dözə bilmirəm. Mənim bütün dünyam sənsən. Səni ahirətdə o vəziyyətdə görmək istəmirəm. Deyirdin ki, mən gözlərimlə, baxışlarımla sənlə danışırdım, Nərgiz. Sənə nə dedim? Hansı günahıma görə peşman idim? Bunu bilmirəm. Həmişə oradan qayıdandan sonra çox şey mənim yadımdan çıxır. Sadəcə bir neçə söz yadımda qalıb ki, onlardan da heç nə başa düşə bilmirəm. Məsələn, nə? O sözləri mənə də görüm. Xəyanət. Zülm. Qəflət. Uşaq. Ana. Ölüm. Öz baxışlarınla mənə dediklərindən yalnız bu sözlər yadımda qalıb. Onların mənasını bilmirəm, Rıza. Amma dəqiq bilirəm, sən bir səhv eləmişsən ki, onu eləməməliydin. Bir səhv, bir günah. Rıza. Rıza. Bəli. Bilirsən, neynəmisən? Başa düşdün səhvin nədir? Güman edirəm ki, hə. Nə günah olursa olsun, nə qədər böyük olursa olsun, Allahın mərhəmətindən böyük ola bilməz. Səhvini düzəldə bilər sanırsa. Bu elə bir iş idi ki, hələ onu görməmişdim. Vaxtında mənim köməyimə çatdın. O nə işdi? Mənə demək istəmirsən? Sənə deyəcəm. Amma indi deyə bilmərəm. Bəlkə mən sənə kömək eləyə bilərəm. Sən mənə kömək elədin. Mənə çox kömək elədin, xanım. Yaxşı, demə. Amma yadında saxla ki, mən həmişə yanındayım. İstənilən vaxt sənə kömək eləyə bilərəm. Günahın nə olursa olsun, mənim üçün fərqi yoxdur. Film 2012-ci ildə Salam studiyasında dublyaj olunmuşdu. Dublyajın rejissoru Natiq Şəkərəliyev, inzibatçı Vaqif Aslanov, istehsalat müdürü Pərnisə Balamirzə qızı, tərcümə edən Teyyub Rüstəmov, dublyajın direktoru Emin Abbasov. Filmi səsləndirdilər Nəcibə Hüseynova,
Gülnarə Zülalova, Kazım Abdullayev, Qədir Mirzə, Rövşən Məmmədli, Vüsal Xalqoğlu. Texniki dəstək Buda Film Kino Şirkəti. همیشه سخنم.